Bugün Zaqatalada fərdi yaşayış evində yanğın baş verib. Hadisə saat 12 radələrində rayonun Yuxarı Tala kəndində qeydə alınıb. Kənd sakini Qardaşov Zeynalabidə məxsus 2 mərtəbəli 6 otaqlı fərdi yaşayış evi alışıb. Alov qısa müddət ərzində mənzili əhatə edib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Zaqatala rayonu Dövlət Yanğından Mühafizə hissəsinin texnikası və canlı qüvvəsi cəlb edilib. Yanğın söndürənlərin səyi nəticəsində alov söndürülüb. Yanğın nəticəsində evin 2-ci mərtəbəsində 36 kvadrat metrlik bir otağın yanar konstruksiyaları içərisindəki ev əşyaları ilə birlikdə yanıb. Xəsarət alan olmayıb və ilkin ehtimala görə hadisəyə elektrik naqillərində yaranan qısa qapanma səbəb olub. Faktla bağlı araşdırma aparılır. Elə birdən-birə o da alışıb yuxarı tərəfdən. O da deyəsən səhv eləmirəmsə bu şeydən olub. İşıqdan olub. Çünki orada bizim peçimiz adımız yoxdur da. Olan qaz peçi aşağıdadır. Elə, bir də mənə zəng elədilər ki, bəs gəlib çatdım, gördüm, üç yanır.